Sponsorlar: Azad Həyat Rehabilitasiya Mərkəzi, Azad Yaşayış Özəl Tibb Mərkəzi. Xilas etmisən ağ ölümdən neçə oğlanları, çəkib YouTube-da göstərsə də çox narkomanları. Bu da bizim Namik qardaşımız. Namik nə tərsən? Zoraqlı qardaşımız. Salam qardaş, salam, nə tərsən var mənim? Burada əməkdaşlar da, hə? Namik neçə vaxtdır buradasan? 4-cü ay keçmişəm. 4-cü ay. Yaş nə qədərdir? 47. İstifadə müddəti neçə il idi? 5 il. 5 il. Maşallah. Necə hiss edirsən? Əla. Özüm rahat hiss edirəm. İdman edirsən buradan da, hə? Fəhli, sən nə tərsən qədər? Şükür oldu, yaxşı. Səndə neçə aydır ki? Məndə 7-ci aydır ki. 7-ci aydır buradasan. İstifadə müddəti neçə il idi? İstifadə müddəti 8 il. Bizim Fərdin aylıq ödənişini Almaniyada yaşayan bir qardaşımız var, Mürsəl qardaşımız. O ödəyir. Sağ olsun, buradan təşəkkürümü bildirirəm. Həm Rehabilitasiya Mərkəzi adından, həm Fərdin ailəsi adından təşəkkürümü bildirirəm. Fərid, sənin üçün eləyiblər hamısını ki, sən sağalasan, cəmiyyətə qaydasan. Minnətdarlığım var da, mənim üstündə əziyyət olan hər bir kəsə minnətdarlığım var. Sənə, Mürsəl qardaşıma, burada olan rəhbəriyə, Fahim müəllimə, Araz müəllimə, Şahin müəllimə, mənim konsultantlarım hamısına. Həqiqətən, sonsuz da Allaha minnətdarlığım var. Həqiqətən, mən bu günü gözləmirdim. Şükürlər olsun Allah. Çox şükürlər olsun ki, dözdü də, səbr elədi. Bu işdə gərək biraz səbirli olasan. Yəni, sırazı rezultat əldə eləmək olmur. Sırazı nəticə əldə eləmək olmur. Dözdü, səbr elədi, Allaha şükürlər olsun. Müalicəsini bitirib, indi ikinci mərhələyə keçir Allahın izni ilə. İndi olacaq ambulatorkada, ikinci mərhələdə sağalan uşaqlarla bir evdə qalacaq. Onlarla, 3 ay qalacaq da orada. Bəli, orada onlarla bir yerdə hərəkət edəcəklər. Şəhərə bir yerdə gedirlər, qruplar var, qruplara bir yerdə gedirlər. Bir də mütəmadi olaraq çöl haqqında onlara dərs keçiriləcək, orada iştirak edəcəklər inşallah. Siz nə tövsiyələr verirsiniz ki, müalicədən çıxan, rehabilitasiyadan çıxan bəzi xəstələr, pasiyentlər o tövsiyələrə əməl eləmirlər çöldə və yenidən istifadəyə qayıdırlar? İstifadə elədiyi insanlarla əlaqə yaratmamalı. Aha. Heç bir halda toyudu, yasıdı, şənlikdi, nədirsə, heç bir halda heç bir bəhanəsi olmamalıdır ki, ay, sağ ol. Çay içməyə gedirəm, görüşməliyəm, falandı, filandı. Bir də bu 3 ay ki müddət var, o müddətdə istifadə elədiyi yerlərə getməməlidir. Yaxşı olardı ki, belə deyək də, smartfon, telefon istifadə eləməsin. Çünki orada insanın qabağına lazımsız reklamlar çıxır, nə bilim, bir də görsən mesaj gəlir, nə bilim, onu satıram, bunu satıram, nə bilim, nə adam beynin qarışdıra bilər, belə şeylər var. Bəli, bəli. Sadə telefon işlətsin, istifadə elədiyi yerlərə getməsin, istifadə elədiyi yoldaşlarla əlaqə qurmasın. Bir də ən xırda da, yəni ən xırda çətinliyi də olsa, sıxılsa, darıxsa, onu mütləq şəkildə bizə bildirməlidir. Yəni, həqiqətən də çox razıyıq Namikdən. Düzdür, yaşda bizdən böyük də olsa, yəni, hörmətimizi hər tərəfli saxlayır da. Yəni, həqiqətən də bugünkü gün görürük ki, bunun öz istəyi var, çox böyük bir istəyi var. İnşallah da ki, yəni, bizləndir də. İnşallah, inşallah Namik. Corata Allah qoysa sağlam düşüncədə, sağlam beyinlə qaydasan. İnşallah. Ailəvin yanına, bacılarvin yanına. Sağ ol, Allah səndən də razı olsun. Fərid deməli bizdə xırdalanda qalırdı gələndə bura müalicəyə. Bugünkü gün Sumqayıtda ev tutulubdur. Oradadır, başqa çıxan uşaqlarla bir yerdə. Orada qalırlar. Baxmada burada istifadə eləməyiblər, nəmi qabaqlarına istifadə olan insanlar çıxmır. Orada qalırlar, qruplara gedirlər, bura gəlirlər, volontorluq edir. Bugünkü gün uca həbsi çöldədir. Yavaş-yavaş uca ayıq çöldə yaşamağı öyrənir. Əla. Allah. Bir neçə müddət öncə çəkmişdik, burdan çıxdıq. Neçənci ayında başladın istifadə eləməyə? 7 ay yarımında. 7 ay yarımında başladı, çıxdı çölə, başladı narkotik istifadə eləməyə və bugünkü gün yenə buradadır Ramin qardaşımız. Budur. Ramin, necəsən? Yaxşı olun, şükürlər olsun. Neçə gündür gəlmisən? Artıq 8 gündür, bir həftə. 8 gündür. Neçə gün çöldə qaldın, nə qədər müddət? 3 ay çöldə qaldın, istifadə elədin, eləmi? Və niyə gəldin təzdən? Yaşanmadım, bu istəyəm, belə, bacaramadım.
Hə, nə istifadəni bacardım, nə belə oca yaşamağı bacardım. Araz müəllim, bax, mən dəniz... Hə, buyur, buyur. Buyur, buyur. Demək istəyirəm ki, bu niyə yenidən istifadə elədi? Bayaq sadaladığın tövsiyələr var idi. Aha. Birbaşa onları pozur. Yəni siz dediklərinizi pozdu, elə? Hətta istifadə elədiyi yoldaşı ilə görüşüb, zəngləşib, danışıb. Başa düşsən, bu olmaz bunları eləmək. Bilirsiniz, gücsüzdür də, bunun hələ o gücü yoxdur. Hmm. Bunun o gücü yoxdur ki, o narkotik istəyən qarşısını alsın. Bu niyə zəng vurur? Onlarla bunun nə, belə deyək də, ortaq marağı var ki. Ancaq narkotikdir də. Getdi, özbaşınalıq, getdi, görüşdü, danışdı. Bax, niyə getdin, Ramin? Yəni içində o istək qalmışdı da elə, yoxsa bu deyirlər ki, eləmə, bunu eləmə, onu eləmə də. Yəni eləməyi məcbur eləyən nə oldu? Danışdı, rahat danış, qoqa, rahat. Yəni bildim, çıxdım, yəni həm bu loji artıq belə deyək, yəni yazmışdım, eləmişdim addımları, yəni özü belə özgüvən gəldi. Qrupdan qaydanda gördüm belə nömrələrimi verdilər, əlaqə saxlayıb. Belə-belə başladım adı üstüylə eləməyə. Verilən tövsiyəyə heç birini əməl eləmədim. Müəllimlər istəyir xəbərdarlıq elədilər ki, yəni, ambulatoriya rəhbərimiz də deyir ki, yəni sən oca hazırsan da, yəni sırf proses gedirsən də. Gəl ki, ya centrə, ya belə, gəldim volontör kimi çıxırdım. Oca artıq yəni, başladım ailəyə də ziyan vurmağa burada ki, bir dənə mənə uzaqlaşdırsınlar da volontör gəlib getməyim bura. Artıq bura sənin xoşuna gəlmirdi, elə? Hə, artıq yəni, əminlik gəlmişdi, belə deyim, mən onu başa düşmürdüm, mən xəstəlikdə oldum. Amma deyirdilər, yəni belə deyirdilər ki, deyirdim, ay, yox, mən dibdən gəlmişəm, yəni, ən çox dibi burada mən görmüşəm, padvaldan gəlmişəm, mən bir də ora qayıtmaq istəmərəm. Belə yəni özüm yaşayacağam, hər şeyim yaxşı olacaq. Xahiş edirəm mənimlə kömək eləyin bizdə. Yəni 9 aydır burada qaldım, bir küçələrdə qalmışam. Bir dənə yalaqdan düzəlmədim. Suyun içəri bütün xəstəlikdə yaşayıram Allah. Gedən metal yığıram, qoyanaq zibi xanalar zadə işləyəm ki, oğuluq eləm. Neçə dəfə dedilər, xəbərdarlıq elədilər ki, gəl gir çəntəyə, bir 5-10 gün qal, yəni istifadəyə gedəcəksən. Eləmədim, başladım, nadürüstü yalandan dedim, işə qeyvəmiş tapmışam. Getdim axşam müəllimlə pul aldım. Bakıada ilə getdim, getdim, qoşuldum yollaşma, istifadə yollaşmalı. Yəni, mənə bura gəlməkdə də o kömək eləmişdi. Getdim, qoşuldum, ona dedim, mal var. Belə baxdı, dedi, yoxdur. Dedim, ay, eləyirəm də, narahatımı allatdım onu ki, yəni, eləyirəm də istifadə. Amma onlar bilirdilər ki, sən müalicədən gəlmişsən. Hə, bilirdi. Belə istifadə elədim. Daha sonra müəllimlər zəng elədi, heç kim telefonuna cavab vermədi. 2-3 gün bizim telefonlarımıza cavab vermədi. Sonra zəng elədi ki, bəs istifadə eləmişəm, itdi. İtdi, bir neçə ay keçdi üstündən, bir dəfə rastlaşdıq Sumqayıtlardasa. Sonra da özü zəng elədi, nömrələrimizi bilirdi, zəng elədi ki, bəs bazarmıram, çöldə qala bilmirəm, yenə həmin vəziyyətdəyəm, padvaldayam, kömək eləyə bilərsiniz biz də. Sağ olun, qəbul elədiniz. Qapını açdıq, gəldi, girdi. İndi bundan sonra yenidən İndi belə deyək də, tövsiyələri pozmaq istəyərsən, yoxsa yox? Çünki mən tövsiyələri pozdum, yəni gördüm də pozmağın axırını oldu. Yəni, əminlik gəldi, özümə güvənirdim ki, mənə heç nə olmaz. Yəni, mən sağalmışam. Hə, mən hazıram. Həm, iş təklifi var, həmsi, deyirlər, gəl işlə. Həbsi, kökəlmişəm, eləmişəm, yəni allandım da, belə deyim ki, mən nəyəm padvalda eləmişəm. Xəstəlik demək elə allatdı, özümə güvəndim, nə dedilər, yəni əməl eləmədim. Sən biz 6-7 ay belə təhvil verməmişdik cəmiyyətə, küçəyə bayra, amma özün özü elədim, bugünkü gün yenə düşmüsəm. Xoşu gəlməz hala. Bilirsən necədir, Nalib, mən bizi izləyənlərə bunu demək istəyirəm ki, rehabilitasiya Allaha ağır getməsin də, rehabilitasiya Allah deyil də, kimisə bir dənə proqramlaşdırsın, formalaşdırsın ki, vəsə, bu bir də istifadə eləməyəcək. Rehabilitasiya istifadəçini o mühitdən uzaqlaşdırır və istifadə eləməməyin yollarını öyrədir. Amma bu çıxıb yenə öz bildiyini eləyəcəksə, özü istədiyi kimi yaşayacaqsa, ona heç kim qarantiya dura bilməz. Fərid, Namik, bir dənə bura gəlin qaqa. Bax, elə sizin üçün də, hər ikiniz üçün, ümumiyyətlə, hamı üçün Ramin bir sübutdur. Görürsünüz, yəni bu çıxıb, gedib tövsiyələrə əməl eləməyib, istifadə eləyib. Yenidən narkotik qəbul eləyib və bugünkü gün görürsünüz nə gündədir? Allah kömək olsun. Allah kömək olsun, əlbəttə. Artıq, yəni siz ondan bir dərs götürməlisiniz. Tövsiyələrə əməl eləməsəz, siz də çöldə bayırda yenə istifadəçi olacaqsınız. Öz bildiyimiz bizə işləmir də. Bu fürsətdir, şansı da Allahya verib dəyərləndirmək lazımdır. Elədir. Allah bir dəfə verir də bu şansı, o şansdan da istifadə eləyəsən, tövsiyələrə əməl eləyəsən. Başqa bir şey
öz başına olduğun yerde deysen yani sır bu. Yanımda saat gelende dendim üçüncü bir de çıkış tortuğu yer inşallah. Bu da çıkış tortuğu sağ olsun rehberliği. Allah zannan sağ olasın. Herkese minnettarım var herkese. Siz unutmayın ki dostlar, siz, sizler, hansı ki kamerayla çekilişden gelen insanlar bizim əziyyətimizin nəticələrisiz. Siz yenidən istifadə eləsəz, əziyyətimizi puç eləyəcəksiniz. Allah eləməsin. Bir də bir söz demək istəyərdim. Həqiqətən də yəni böyük məsuliyyət daşıyırsınız. Ona ki, bugünkü gün sizi izləyənlər, sizi baxıb görənlər Fərid. Artıq sən sabahları çöldə ayıq qalsan, hələ bu yolda əziyyət çəkənlər səni görüb, onlar üçün bir ümid olar, bir motivasiya olar ki, yəni çıxış yolu var. Ona görə çox böyük məsuliyyətdir bugünkü gün sənin üzərində. Eşsin, kəsək tortumuzu. Kəsək. Kəsək. Fərid, tort sənindir, sən də kəsək. Bizlə yan-bayan bu yolda iş görürük müştərək. Səni həmişə biz azad insanlara dəstək görək. Coratdın Amiq Yasamal, Fəridə olmusan kömək. Çoxuna arxa dayağıdın ay. Çoxuna arxa dayağıdın ay. Qardaşlarımızın sənə də hədiyyəsi var, özləri düzəldiblər. İstəyirdik sənə təqdim eləyək. Dən zəhmət olsun. Eləyək, eləyək, görə nə hədiyyədir o. Bugün bizdə qonağıdır Nai. Qəşəng, qəşəng. Nai kəmərdə, pomadasız. Əla. Bu əllə çəkilən şeydir, yəni rəsm əsəri. Hə, burada olan, burada olan malicalarımızdır. Biz hal-hazırda indi onun adının anonimliyi qoruyuruq. Ümumiyyətlə, yəni burada çox istedadlı uşaqlar var. Bu da onun nümunəsidir ki, həqiqətən. Yəni sevərək gözəl, eləyiblər. Gözəl, ürəklə eləyiblər, əla. Ağ saçlarıma kimi hamısını yaradıblar, ha, qəşəng. İndi bunu çəkdikdən sonra kim çəkibsə, bir nəfər çəkib. Bir nəfər qardaşımız var, hə, rəssamdır. Malizədə sadəcə anonimliyi var ki, hə. Hə, onu çəkdikdən sonra ona öz təşəkkürümü bildirərəm. Mən ürəyindən gəldi ki, belə bir şey eləyim. Bu özü, indi bu rəssam işi ilə məşğul olan insanlar bunu bilirlər. Yəni bu, həqiqətən yağlı boya ilə çəkilmiş. Yuxusuz gecələrin əziyyətidir. Əla. Sağalan oğlan oğlandı, həmişə ayıq sayıqdı. Sən kömək olduğun çox oğlan, bu dəqiqə ayıqdı. Mən burdan çıxıb bir xeyir iş var, ora getməliyəm. Saat da artıq 5-dir, 6-da da orada olmalıyam. Ona görə üzümün, başımın, saçımın belə deyək də düzəldilməsində burada malicalanın şəkli çəkən, mənim o portretimi çəkən qardaşımız eləyəcək, həm də gözəl bərbərlik qabiliyyəti də var, amma üzünü göstərməyəcəm. Sən kömək olduğun çox oğlan, bu dəqiqə ayıqdır. Bu xalqın, bu millətin içində alnı açıqdır. Üzün həmişə ağdın ay. Əlim olmalı. Üzün həmişə ağdın ay. Qaqa, sağ ol, getdik. Allah sizi qorusun. Sağ ol. Azad insanlar, təşəkkürlər. Təşəkkür edirik. Təşəkkür edirik. Təşəkkür edirik. Salam Kamal Nəfər, sən nə var, nə var? Salam dostlar. Məhəmməd Nəfərsən, canım başım. Salam, salam. Nətərsən qaqa? Sağ ol, qardaşım. Yaxşı sağ ol. Şükür Allah, qardaşım. Bugün ay neçəsidir? Yanvarın 5-i, 6 ayın düz tamam oldu. İstifadə müddəti neçə il idi? 12 il olardı qardaşım. Kamal, sizə təşəkkür edirəm ki, qardaşım, əziyyətini çəkmişsiniz 6 ay, pulsuz, təmənnasız, müalicə elətdirmişsiniz və nəticə də göz qabağındadır inşallah. Bundan sonrası xeyirli olsun. Və incitmədi sizi 6 ay ərzində. Yox, maşallah. Problem yaratmadı, sıxılıram, gedirəm. Nədirsə onu əməl elədi. Zərrə qədər, yəni ki, əziyyətimiz varsa, min Allah xoşu. Onun da əziyyətini ancaq ayrılığına bizə qaytara bilər. Nə lazımsa, hər bir şeyə tövsiyələr verilir. Maşallah, bunun üçün düşüncələr dəyişir, məqsədlər də var. İnşallah, çıxandan sonra deyilənlər tədbir edəcək, gedəcək, gələcək, nə lazımdırsa. Bu yola çıxıbsa, bu yolda biz yenə bir olmalı ki, ayətəmiz yaşamalı. İnşallah. Qardaşlarıma, rəhbərlərimə minnətdarlarım var ki, qardaşım, mənə bataqlıqdan əl uzatdınız, çıxartdınız, qardaşım. Mənə bir yenidən aldın olsan da, qardaşım. Əla. Uşaq kimi əlindən tutdular, sənə gəzməyi, yaşamağı, nə bilim, hər şey öyrədirlər də sana, sağ olsun.
Proqram azad edir ki, bildirlər bəlkə günə. Sağalmağa dəstəklə lazımdır eləmişik altı ərzində. Halal Allah xoş olsun. Əsas budur ki, yəni buranı bitirəndən sonra deyilən tövsiyələr var. Əla, çöldə. Çöl qrupları var, gedməlisən, gəlməlisən. Sən öndə gedənlərin nə deyilsə, onlarla siz məşğul olmasın. Yoxsa yox, mən bilirəm, mən hər şeyi bildim, o deyil də. Yəni, burayla bitmir. Yəni, getdin, gəldin, iki gün ev, iki gün bura. Yəni, təzə gələnlər, yeni gələnlər olsa, kömək eləməlisən, dəstək olmalısın. Məhəmməd, özdə gör nə gözəldir ki, yeni ilə, yeni ilə, 2024-də yeni düşüncələr, yeni həyatla daxil olursan. Əla, yeni fikirlərinə, yeni məqsədlərinə. Ayrıca, bunun özü böyük bir xoşbəxtlikdir, şansdır, dəyərləndirmək lazımdır. Biz var, qardaş. Allahın izni ilə. Bu gün artıq ev günü də gedə bilər, deyə İnşallah sağ salamat. Gedək anasına təhvil verək. Dur paltarımız adı hazırlaş elə uşaqlarla bir yerdə. Cəmal çox sağ ol qaqa. Böyük iş gördünüz, əziyyət çəkdiniz. Allah sənə əziyyət bir yerdə qoymasın. Sən də baxarsan sevinəsən, fəxr edəsən. Biz həqiqətən də belə insanlar birbirimizi motivasiya bunlardan alır. Və burada 6 ay ərzində görüş olub Məhəmmədən valideynləri. Bir dəfələr valideynlə görüşüb. Həm də sevinib eləyib, deyir ki, valideynlə görüşəndən sonra başqa bir hisslərə düşdüm. Ona görə ki, heç vaxt valideyni ayağı görməyib. Ay, sağ ol. Tamam başqa bir hisslərə düşdü. Daha məsələn, sağalmağa məsələsi məqsəd də oldu. Fikirləri tamam da dəyişdi. Ki, mən bir dəfə görüşüb də cəmi. Bir dəfələri gəldi valideyni, onunla da görüşdü. 3 ayında idi, deyəsən. Maman da darıxmış olar. Əsas bir sənin zədin, yəni, bura ilə bitmir heç bir şey. Yəni, burdan yəni, deyilən tövsiyələr var. Sədamla deyir ki, sentri keçir, yox, düzəlmədi oğlum, o deyil də. Yəni, düzəlmək üçün neynəmə lazımdır, öndə gedənlər var, tövsiyələr var. Proqram nə deyir? Dörd təkəl deyilən bir şey var, şaqot yazmalısan. Ümumiyyətlə deyilənlərə, burada deyilənlərə əməl eləmək var. Bütün hər bir şey tövsiyələrə əməl eləməlisən. Yəni, proqram sənə ancaq bilirsən, məsləhət yox, tövsiyə eləyir. Düz deyir, bax, qardaşımız düz deyir. Bu reabilitasiya mərkəzləri o demək deyil ki, xəstə gəldi bura, 6 ay burdan çıxdısa, füso, o 100-100 düzəlir. Bu belə deyil. Bunlar burada onları 100-100 düzəldirlər. Amma çıxandan sonra... Müxtəlif yolları vardı, o məsəlisində sürmətlər deyilən... Bəli, bəli. Çıxandan sonra ən əsas burada 6 ay öyrəndiklərini çöldə əməl eləmək lazımdır. Bəli, bəli. Bax, Məhəmməd də, sən də qaqa, inşallah 6 ay buradan çıxandan sonra so, öyrəndikləri və əməl eləyəsən, həm sağalacaqsan, həm də çöldəkiləri sağaltmalısan. Tədbiq eləmək vacibdir var. Məhəmməd, ayılığın əbədi olsun. Çox sağ ol, qardaş. Böyük əziyyət çəkmişsiniz, dostlar. Sağ olun. Əziyyət və halal elə. Allah görür, Allah bilir. Sağ ol, qardaşım, sağ ol. Sağ olun, dostlarımız, sağ olun. Sağ olun. Qaqa, de qaqa. Sağ ol. Hadi, görüşürük. Sağ ol, atam, sağ ol. Çatdıq biz. Onu da qeyd edeyim ki, Məhəmmədgil bura təzə köçüblər. Yəni köhnə qaldığı ərazidən yerlərini dəyişiblər. Mübarək, yeni evin mübarək, yeni qədəmlərin mübarək, qədəmlərin xoş olsun, günlərin uğurlu olsun, mənə qurban olaram, ben. Amin, amin, amin. Alamı qurban olaram, amin. Xoş gəlir, xoş gəlir, xoş gəlir, uşağını sevinmə mi? Şükür Allahın tərbəyəm. Amin, amin, amin. Bir də bu yola düşməsin. Mən balam gedirdi də. Allah Taala sizdən razı olsun. Sağ ol, ay hacı. Ona dəstək olanlardan çox razıyam. Allah köməkləri olsun. Onun üçün qapı açan, ona dəstək olan bu yerə kimi Allah Taala ona səbir verdi. Gözəl balalarımdan arz edirəm, heç bir bala bu yola düşməsin. Amin, amin. Heç bir bala. Gözəl balalarım. Axırıcan sevindirsin. Axırı kimi hamısını sevindirsin gözəl balam. O yola düşənlər də getsinlər, müalicə eləsinlər. Evin xoşuna gəldi, sənə qurban olaram. Yaxşı eləmişsiniz, dəyişmişsiniz. Köhnə o
Pis pis. Oradan çoxdan çıxmaq istəyirdi mənim balam. Dünya durduqca durasınız. Həmişə dualarımda daimi siz varsınız. Təşəkkür edirəm. Bax, əziyyət çəkən reabilitasiya mərkəzinin əməkdaşlarına sağlam yaşanın. Kamal gəl, Mamet gəl, sağ olsunlar. Allah razı olsun. Mamet böyük bir əziyyətlər çəkiblər. Çox, çox əziyyətlər çəkiblər. Allah razı olsun onlardan. Qalır bundan sonra güc oğlunuzun üzərinə. İnşallah ki, yaxşı olur. İnşallah deyilənlərə əməl eləyəcək. İnşallah, inşallah. Evin kişisi olaraq da daimi olaraq qalacaq. Arxam da yağımdır. Göydə Allah, yerdə balam. Allah razı olsun sizdən. Allah köməyiniz olsun. Mənim balamı həyata qaytardınız. Mənim balamı mənə qaytardınız. Gözəl balamı. Gözəl günlər görəsən bala. Xeyirli uğurlu olsun. Sağlam şəkildə təhvil verildi sizə. Allah razı olsun sizdən. İnşallah ki daimi olsun, əbədi olsun ayaqlığı. Çox sağ ol. Allah köməyiniz olsun. Minnətdaram balacığım. Allah sizə can sağlığı versin. Gələn ayaqlarınız var olsun. Sağ ol qadanam, çox sağ ol. Bunun kimi sağalan balalar çox olsun. Amin. Heç bir ananı istəmirəm gözü yaşlı qalsın. Həmişə mənim kimi o analar da baxsın balalarına, sevinsinlər. Mamet balamdan Allah razı olsun, oradakı balalardan hamısına, balamın əziyyətini çəkənlər. Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Mənə qalacaq. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Deməli, biz dostlar Gəncədəyik. Gəncədə yerləşən Gəncə Rehab Rehabilitasiya Mərkəzində 3 ay bundan öncə bir qardaşımızı Ziko, Gəncinski qardaşımızı yerləşdirmişdik müalicə üçün bura. Xoş gəlsən, aynan qadınam. Allah sənə var eləsin, qaqa. Sağ ol, yəni mən bugünkü gündə qaqa, mən yəni o qədər rahatam, o qədər yəni, belə deyəmək, yəni narkotikdən o qədər əziyyət çəkmişəm ki, bugünkü gün mən nə tər bir ziyad olduğumu, mən bugünkü gün mən burada anlamışam da, yəni mən o çəkdiyim o əziyyətlər, əzab əziyyətlər, bugünkü gün mən Allah şükürlər olsun ki, yəni hamısını unutmuşam, tək məqsədim var ki, yəni mən sağalmalıyam, yəni normal cəmiyyətə mən qayıtmalıyam. Bugünkü gündə mən 3 ay yaxındır ki, burada ayıqam, təmizəm və məndən sonra təzə gələn qardaşlar var ki, bugünkü gün mən onlara kömək olunam, dəstək olunam. Əsl mən sağalmağı onu da görürəm ki, yəni bir asılı digər asılıya kömək eləyəndə haqqı da onu, yəni mən hiss edirəm. Allahın möcüzəsi buyurlar. Şükür Allah. Mən 13-14 il aktiv istifadədə olmuşam, dayanmamışam da, yəni belə deyim, 10 gün, 15 gün mən ara vermişəm istifadə vaxtı. Mən özüm öz fikrimdə elə bildim ki, mən sağalam. Amma hansısa narkotik, hansısa bir narkotik dərman preparatından əvəzləyirdim. Yəni narkotik, narkotik əvəzləyirdim, elə bildim ki, sağalam. Oturuşumdan, duruşumdan bu 12 addım proqram mən hamısını bir-bir öyrədi. Yəni elə bir çətinlik də yoxdur, elə bir yəni zor bir şey də yoxdur. Mən burada bir şey də öyrəndim ki, narkomanı narkoman sağaldır. Görürsünüz dostlar. Bülbül kimi cəh-cəh bu. Elədir, o da. Möcüzə proqramı da onu deyək. Əvvəl 3 ay bundan qabaq nəyəsə görə danışırdı, cəh-cəh vururdu. Danışdıran nəsə var idi. Amma bugünkü gün isə artıq sağlam beyindən, sağlam düşüncə bunu danışdırır, cəh-cəh vurur. Yəni özümdə o inamı, etibarı görmüşəm burada da. Yəni istəyirəm ki, qaqa, yəni mən bunu bacardım da. Ya bax mən 14 il üz istəyirəm. Mən damar daxili istifadə eləmişəm. Elə bir narkotik olmayıb ki, bax mən onu istifadə eləmişəm. İşim olub, gücüm olub, imkanım olub, hamısını mən narkotikə görə yəni itirmişəm. Amma bugünkü gündə o bayaq mən sizə çox gözəl söz edəcək. Yəni qurup yuxarıdakı, yəni bu möcüzədir. Çöldə problem olub. Bax mənim özüm mənim böyük boşlarım olub da bura gəlməmişdən qabaq. Bugünkü mən burdayam. Mən ucə evimdən də, ailəmlə mən danışanda ucə deyilir ki, əziyyət o borclar ödənilir. Onda görə mən haqqı da şükür edirəm ki, haqqı da Allahın nələri var da. Yəni bu zarafat ya da elə belə bir şey dölüymüş də. Yəni əsas nədir? 12 addım deyir ki, sən addım at, hərəkət elə. İlk geridə qalan Allah bütün sənin o problemlərini, hamısını həll eləyəcək. Bir dənə söz dedin, mən istərdim ki, bu qardaşa müraciət eləyim. Ziyad dedi ki, damar daxili. Bəli. Bugünkü gün cəmiyyətdə formalaşıb ki, damarını deşən, belə deyək də, narkotik istifadə eləyənlər sağalmırlar, mümkün deyil. Damarını deşdinsə, sən sağalmayacaqsan. Hə, yoğunluqsuz. Bax, sən özün neçə vaxt ayıqsan? 3 il. Damarını deşmişdin? Bəli. 2008-ci ildən bəri mən narkotik damar daxili istifadə eləyirdim. Amma bugünkü gün 3 ildə ayıqsan. 3 ildə ayıqam, təmiz, gözəl, rahat həyat yaşayıram. Allahıma, ailəmə.
anonim cəmiyyətə, elə sizlərə hamıya minnətdarlığım var. Həqiqətən böyük. Buranda işçisisən. Bəli, bəli, bu da proqram rəhbərliyəm. Qardaşdan elə bir yerdə ələ verdik, sağlıq, həyatımız da gözəl keçir. İş əvvəllər. İş ayıqlığımdan böyük yanı motivasiya anlamda. Əvvəl nətər ayıq idim, narkotikə başladım. Ondan da böyük həyat güclü motivasiya. Maşallah, bak görürsünüz dostlar. Deməyim odur ki, yəni insanlar var, xəstələr də, narkotik xəstələri, valideynləri falan düşünürlər ki, mənim balam artıq damarım deşib, bundan sağalmayacaq, adam olmayacaq. Bax, sübut göz qabağında. Maşallah. Və bir damar deşən, belə deyək də, aktiv istifadədə olan insanın 3 ay ayaq qalmasının özü də böyük bir şeydir. Yəni, həm özünə xeyir verir, həm də cəmiyyətə xeyir verir. 3 aydır cəmiyyəti körramır, 3 aydır cəmiyyətə bunlar açılmamış qumbaradla deyək belə, partlamamış qumbaradla, bombadla. Həm ailəsinə xeyir verir 3 ay, böyük bir şeydir olar. Daha yenədən fürsətdən istifadə edib bütün analarımıza, atalarımıza, qardaşlarımıza, bacılarımıza səslənirəm ki, yəni narkotikdən çıxış yolu var. 12 addım proqram sahəsində, bizim bu rehabilitasiyamızın sahəsində, yəni vallahi də ki, bax, ciddi, tam da dürüst bir şəkildə deyirəm ki, yəni çıxış yolu var. Bax, yəni mümkündür. Yetər ki, istəyin. Yetər ki, özünüz, xəstələrin özü istəsin. Düzdür, narkotik, narkomanların əksəriyyəti istəmirlər sağalmaq. Amma ki, mümkündür sağalmaq yolu var, çıxış yolu var, müraciət eləyin. Elə Ziko necə ki, sağalır. Gəlin, siz də qoşulun buna, sağalın. Bu bir reklam deyil, bu bir çıxış yolunun göstərilməsidir. İstiliyi əla. Atapenyalarımız var, isti su, soyuq suyumuz 24 saatdir. Gözəl, gözəl. Təzə gələndə yadımda gəlir. Orada qalırdın, hə? Orada yatırdım. Oran da təzə gələn qardaşımı da vermişəm. Özüm burada yatıram, girişdə. Buna şükür, hər şeyimiz yaxşıdır, şəraitimiz olsun. Hər şeyimiz gözəldir. Allah sizdən razı olsun. Rehabilitasiya mərkəzinin rəhbəri ilə. Zikonu bura, onu da qeyd edeyim dostlar. Ziko burada pulsuz müalicə alır. Gəncə Rehabın belə deyək də rəhbərliyi öz Allah razı olsun. Öhdəliklərini götürüblər, pulsuz sağaldırlar və Ziko da əziyyəti yerə vurmamalıdır. Əlbəttə ki, əlbəttə ki. Yəni lonkanı mən çöldə başımda böyüdürdüm ki, mən ayaq ay ölərəm, ay Allah. Bir həftə 3 gün mənim çətinliyim oldu. Ondan sonra normal mənim yeməyim olsun, içməyim olsun, yatmağım olsun. Yəni mən özüm istəyirdim sağalmadıya. Allah mənim işimi yəni asanlaşdırdı. Tək mənim yox, burdakı gördüyün o qardaşların hamısını. Möcüzədir də bu 12 addım çox möcüzəli bir proqramdır. Hər şeydən zövq alıram da belə demək istərdim. Amma robot kimi yaşayış yaşamışam da. Gündüzün belə deyim, suyun səsi olsun. Bu havanın soyuqluğu, istiliyi, yəni bu üçün mən anlayıram, yəni hiss edirəm də, yəni haqqı da həyat yəni davam edir. Yəni şükürlər olsun, Allah sizdən razı olsun, nailən razı olsun. Cənanım, nə olursa, nə olur? Mənə səhətə gəm qaq, gəl, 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 Valideynlərimiz mənə müraciət edir ki, uşaqlarımızın belə deyək də psixi tamamilə pozulub. Böyük bir fəsadlar yaradıb həmin bu istifadə bunlar üçün. Bu reabilitasiya işi deyil. Buna güclü mütəxəssislər, psixiatrlar qarışmalıdır. Bu fəsadları götürmək üçün yüksək təbəqəli, yüksək professionalizmə malik olan insanlar, psixiatrlar bu insanlarla işlətsin, düzəltsinlər, bərpa eləsinlər, sonra ondan sonra biz götürürük reabilitasiya. Yəni, narkotik vasitələr bugünkü gün narkotik istifadəçilərinin
belə deyək də, başını aparır. Psix eləyir, dəli eləyir. Ona görə də bu Azad Yaşayış Özəl Tibb Mərkəzi bu cür xəstələrin müalicəsində böyük rol oynayacaq. Bəli. Və şizofreniya deyiləsi bir xəstəlik var. Onun da müalicəsi burdadır. Mərkəzimizdə psixiatrik yardım psixiatrlar tərəfindən icra olunur. Hansı ki, xəstələrin konsultasiyasını, psixi xəstəliklərin diaqnostikasını və yeni nəsil dərman preparatlarının tətbiqi ilə müalicəsini icra edir. Əgər sizin də ətrafınızda narkomaniyadan əziyyət çəkən, alkoqolizmdən əziyyət çəkən insanlar varsa, buyurub müraciət edə bilərsiniz. Azad Həyat Rehabilitasiya Mərkəzi. Nurlan, Yunus və Hikmət Azad Həyat Rehabilitasiya Mərkəzində müalicə alırlar. Nurlan, neçə vaxtı müalicə alırsan? 184 gün, 6 ay, 4 gün. Neçə vaxt idi istifadəçi idin? 14 il. 17 il ağır istifadəm olub. Bir ildir ki, ayıqam, təmizəm, şükür Allah'a. Yəni, sağalma mümkündür də. Çıxış yolu var, o da yeganə rehabilitasiyadır, qardaşım. Mən 25 ildir istifadə edirəm, qardaşım. Tramidol vururdu, qardaş. Laşatka, fleskublu. Burada sağalmaq olur, mümkündür. Çünki burada Allah'ın nəzəri var. İnanın, gəlin, sağalın. Kurs bizdə müalicə 6 aydır və insanlarımıza, xalqımıza müraciət edirəm ki, ümid bizi itirməyin. Azad Həyatda Rehabilitasiya Mərkəzində narahat olmayın, öz evladınızı bizə etibar eləyə bilərsiniz.